Selam herkese. Bugün sizinle birlikte İngiliz dilinden bir gramatika hakkında danışmak istedim. Gramatika izah etmek istedim. Demek bu gramatikanın aslında çoxunuz istediniz. Çətinlik çekirsiniz üzerinde. Ona göre baş salmak istedim. Demek başlayaq. Baxın, başta da yazıldı. Şimdi görürsünüz, adjectives ending in, deməli, ed and ing. Yəni deyir ki, adjectives nədir? Sifətlər, sifətlər. Ed və yaxud ing ilə sonlanır. Yəni sonu ed və yaxud ing ilə düzəlir. Amma o da baxır da indi cümləyə. Və indi belə deyək də, ed-yə baxın, bir də ing-yə baxın. ED-nin altında onun haqqında yazılıb şey to describe how people feel. Yəni insanların necə hisslərini bildirir, hisslərinin necə olduğunu bildirir ED. Ancaq ING to describe a situation, thing or a person that causes a feelings. Yəni ING isə yəni hansı bir situasiyanı təsvir edir və yaxud hər hansı bir insan və yaxud hər hansı bir şey haqqında yəni təsvir edir. Ayrıca bununla barədir. İndi biz bunlara aid misallar, məsələlər yazanda onu da tam başa düşəcəksiniz. Baxın, indi məsələn tutaq ki, deyək ki, belə bir şey deyim də sizə, baxın. Burada bu mövzuda iki dənə cümlə. Bu mövzuda iki dənə cümlə şey bilsəz, demək olar ki, bu mövzunu biləcəksiniz. Baxın, canlılarla, yəni canlı isim baxır, sifət baxır, yəni canlılarla ED işlənir. İndi başa salacağım. Cansızlarla ING. İndi bunlara aid bir misal göstərək. Nə deyək? Deyək ki, bir. Birinci ED-yə aid deyək. Bir dəqiqə. Bir. Deyək ki, my granny was belə deyək də, bir dəqiqə, nə verək? Yaxşı, deməli, exhausted verək. Exhausted. Düzdüm, exhausted. Aha, yəni mənim nənəm yorğundur. Baxın, exhausted sözünün sonunda ED şəkilçisi var. Baxın, mənim nənəm canlıdır da, düzdürmü? Canlıdır, yəni insan olduğu üçün canlıdır. Biz nə demişdik? Canlılarla ED işlənir. Ona ED işləndiyi üçün biz sifətin sonuna ED artırıq. Yəni, sifətin elə bir sonu ED ilə tamamlanır. Məsələn, indi cansız, yəni ID görə deyək, məsələn, It is exhausting. Bir dəqiqə. Exhausting. İndi baxın fərqə. Biri ed-lə düzəldi, biri ing-lə düzəldi. İndi baxaq, baxın, biri var exhausting, biri var exhausted də, düzdürmü? İndi baxın, deməli, biz, indi burada bir şeyə baxacaq. Yəni, exhausting var, bir də exhausted var. İndi baxın, biz bunu dedik ki, canlıdır my granny. My granny canlı olduğu üçün biz sifətin sonuna bildikdə ed artırırıq. Ancaq bu it is var axı, burada it is cansızdır axı. Düzdür, canlıdır, amma məsələn deyirik ki, bu yorğundur. Əslində cümlə tam yəni, uyğun olmadı bizim mövzumuza. Amma keyb yox da, zato cümlədir. Məsələn, bu yorğundur. Gələk inomörz yazardıq. Nə isə.
Yaxşı olsun, yaxşı exhausting və yaxud innumers. Nə fərq olacaq? Exhausting və isə baxın it is nə isə biz bilmirik də. Yəni cansız olduğu üçün biz ing verəcəyik. Baxın, buranı silək. Sizə bir şey deyim də. Bax, bu mənim yazdığım canlı cansız var. Onu bilsəz, bu qrammatikanı mən izahatıma belə yəni gərək qalmayacaq. Niyə? Çünki əsas bu canlı cansızdır. Belə deyim də, yazaq ki, məsələn, yazaq ki, I am worried bilirik də nədir? Narahat olmaq. Bir də deyirəm ki, bir dəqiqə. İkinci uje cümlədə başqa sifət götürəcəm məcbur qalıb. It is, it's və yaxud snowing. Cümlədəki fərq, baxın, fərqə baxın. Baxın, deməli, burada I am worried var, burada it's snowing var. Burada I, mən, yəni mən narahatam, düzdürmü? Mən narahatam deyirsə, yəni mən canlıyam da, canlı bir şəxsəm. Canlı olduğum üçün, görsün sifətin sonu it artırdım. Ancaq it's. Yəni qar yağır da, düzdürmü? Qar yağır, hava qar yağır. Onda belə deyirəmsə, hava axı cansızdır axı. Qar və yaxud cansızdır axı. Biz nətər buna ed artıra bilərik? Snow'un sonuna. Təbii ki, ayınca artıracaq. Niyə? Çünki cansızdır. Elə demək olar ki, dərsimiz bundan ibarət idi. Bir də bir şey qaldı başa salmalı. Onu da deyim, ancaq çox güman ki, bunu bilirsiniz. Deməli, bu worried var. Worried sözü əslində worry yazılır. Sonu y ilə bitir. Yəni, I, daha doğrusu, y hərfi ilə. Deməli, bu, deyəcəksiniz, burada niyə i yazmayını yerinə? Çünki biz bunu ya, düz cəmlənmir bu söz, çünki feildir. Yəni, biz bunu əslində cəmdə də tutaq ki, yazsaq. Dəyişsək də bu, yəni bunu başqa formada da versək, onda bu dəyişir, y hərfi düşür, yerinə i yazılır və nə şəkildə artırırıqsa, o artıq bu cür yazılır. Yəni sonu y hərfi ilə. Baxın, bu qaydada da var. Biri words var, bir də terrified var. Terrified da düzələndə terrified olur. Yəni, bu cür qaydanda. Qayda əslində 7-ci sinif ingilis dili yeni dərsliyi də var. 2022-dir, deyəsən. Ya, 2023, bilmirəm. Yəni, dərsimiz demək olar ki, bundan ibarət idi. İzlədiyiniz üçün çox təşəkkür edirəm. Hələlik.